Salyanda polis əməkdaşı Kür çayı üzərindəki körpüdən özünü suya atan qadını xilas edib. Hadisə rayonun aşağı Kürkənd kənd ərazisində qeydə alınıb. Belə ki, həmin vaxt Salyan rayon polis şöbəsinin post patrul xidmətinin əməkdaşı polis serjantı 24 yaşlı Rafael Quliyev sözü gedən ərazidə xidmət aparan zaman bir qadının körpüdə dayandığını görüb. Xidmət apardığım ərazidə gördüm ki, bir xanım körpəyi böyründədir. Telefonla danışır. Yaxınlaşdım ki, xanım nə problem özü var, dedi ki, süzdüyüdür. Dedim, xanım, bir qardaşım, nə lazımdır, köməkliyi üstə görüş edək, bir polis əməkdaşı kimi. 100 metr hündürlükdən özünü çaya atdığını görən polis əməkdaşı qadını xilas etmək üçün vaxt itirməyərək çaya baş vurub. Telefonu atdı, sonra özünü atanda çata bilmədim, bıraq özünü atdı suya, sonra mən də onu dalıcı özümü atdım, xilas elədim, sudan çıxartdım. Sonra tibbi yardım çağırdı, xilas edildi. İntihara cəhd edən qadın Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qadına ilk tibbi yardım göstərildikdən sonra reanimasiya şöbəsinə yerləşdirilib. Məlum olub ki, intihara cəhd edən qadın rayonun Yenikənd kənd sakini 39 yaşlı Fəridə Nağıyevadır. Yaxınlarının dediyinə görə 4 uşaq anası olan Fəridə Nağıyeva ailə qurduğu gündən indiyə kimi əri tərəfindən döyülür. Səhər məyə oğlum çölə gedirdi su açmağa, yoncamıza. Görüb ki, bunların həyətin yolları var, oradan çıxıb asfala sarı. Deyib, ay Fəridə, ay xala, hara gedirsən? Deyib ki, mən Səliyana gedirəm, polisə gedirəm. Deyib ki, mən özümü öldürməyə gedirəm, hara gedirəm? Deyib, ged bizə, əsəbləşmə, əsəbləşməsən, sakitləşərsən, ged bizə. Öyrə, bizə getmir, da uşaq çıxıb gedib çölə. Hə, deyib, nə qədər gedəcəm, deyib. Deyib, bezmişəm, deyib həyatımdan. Doğmaları bacılarının həyatını xilas etdiyi üçün polis əməkdaşlarına minnətdarlıq etməyi də unutmadılar. Sağ olsun polislər, Allah köməkləri olsun, Allah can sağlığı versin onlara. Sağ qalıb da onların sayəsində. Bugün hər kəs qadının xilaskarı kimi tanınan Rafael Quliyevin qəhrəmanlığından danışır. Belə polis əməkdaşları ilə qürur duyduqlarını bildirirlər.